Kuba'da Ulu Önder ve Milli Mənəvi Dəyərlərimiz mövzusunda konferans keçirildi. Ümumili lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olunan konferans Qafqaz Müsəlmanları İdarəsinin Quba, Qusar və Xaçmaz rayonları üzrə qazılığının təşkilatçılığı ilə baş tutdu. Tədbirdə Qafqaz Müsəlmanları İdarəsinin sədr mavini Bəxtiyar Nəcəfov, Yeni Azərbaycan Partiyası Quba rayon təşkilatının sədri Fidan Hüseynova, icra hakimiyyəti rəsmiləri, din xadimləri və ictimaiyyət nümayəndələri iştirak etdilər. Konfransda əvvəlcə Heydər Əliyev və Milli Mənəvi Dəyərlər adlı qısa metrajlı film nümayiş etdirildi. Tədbirdə çıxış edən Qafqaz Müsəlmanları İdarəsinin sədr mavini Bəxtiyar Nəcəfov və idarənin Quba, Qusar və Xaçmaz rayonları üzrə qazısı Naib Səttərzadə, Ulu Öndər Heydər Əliyevin dövlətçilik tariximizdəki müstəsna xidmətlərindən, milli mənəvi dəyərləri olan qayğısından danışdı. Qafqaz Müsəlmanları İdarəsi sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadənin göstərişi ilə bütün bölgələrimizdə belə bir tədbirlər keçirdirik və bu tədbir çox, mən belə düşünürəm ki, çox səmərəlidir. Bunun bizim, yəni biz din adamları olaraq da biz hökmən belə tədbirləri keçirmək bizim üçün vacibdir. Ulu öndərimiz o qədər möhtəşəm işlər görüb ki, bu sahədə biz nə qədər söz desək, nə qədər danışsaq, onun haqqında müzakirələr aparsaq, onun haqqında biz konferanslar keçirsək, yəni bu yeri var, lazımdır. Hökumən biz bunu özümüzə bir vətəndaş olaraq borc bilirik. Və bu tədbirdə Ulu Öndərin bütün sahələrə göstərdiyi diqqət qayğı açıqlanır və aşılanır və məxsusən bir din xadimi olaraq bizim milli mənəvi dəyərlərimizə, bizim dinimizə, dinimizin əsaslarına Heydər Əliyevin göstərdiyi diqqət və qayğı bizim həmişə diqqət mərkəzimizdədir. Əl-Əleyhissalamın gözəl bir kəlamı var, buyurur ki, şəhərlər vətən sevgisi ilə abad olur və Peyğəmbərimiz buyurur ki, hubbul vətəni minəl iman. Bu vətəni sevməkdən irəli gəlir. Heydər Əliyev Azərbaycan tarixində əvəzsiz bir şəxsiyyətdir və onun siyasi varisinin də atdığı atılımlar həmən siyasətin bilavasitə davamıdır. Digər çıxışlarda Respublikada mövcud olan milli mənəvi mühitdən bəhs edilərək bildirildi ki, hazırda ölkəmizdə mövcud olan dərin və mükəmməl ideoloji sistemin banisi Ulu Öndər Heydər Əliyev, bütün bunları reallığa qovuşduran isə dünya miqyaslı siyasətçi, Prezident İlham Əliyevdir.